Məni Bakıya gətirən gündən, hamı bilir ki, mən bu metro hesabına gəlmişim bura. Deməli, ifadə verəndən sonra, deməli, evdə axtarış aparandan sonra heç kim mənim anama da, yoldaşıma da, qohumlarıma da pis söz deməyiblər. Heç vaxt da. Qaçqınlar da vardı, bir de ki, mən orada metroda qohumum ölübdü. Heç vaxt deyim ki, Allah qapını açsın. Anam başa salıb ki, belə, oğlum hamısı özü etiraf eləyib. İstəmirdim, mənə görə eləyibdir. Başa düşürük, hala başa düşürük, Allah qapını açsın falan mislikən. İndi də heç kim heç nə deyim. Bak, məndə iki dən qızım ərə gediblər. Biri Ləzgiyə, biri Cəlilabaddan Azərbaycana gedib. Azərbaycanlıya. İkisi uşaqları var, böyüyüblər.